Azərbaycan şəxsiyyətinə salam. 21-ci əsr texnologiyaları etiraf eləmək lazımdır ki, əladır. Çünki istənilən halda əlimizdən də tutur, dadımıza da çatır. Kiminəsə danışmaq istəyəndə, hansısa bir məsələni müzakirə eləyəndə, ümumiyyətlə bir komanda şəklində toplaşanda çox kömək eləyir. Niyə belə dedim? Tələsməyin, bu dəqiqə biləcəksiniz. Real intervyuda Tural Abaslı, Ağ Partiyanın başqanı və mən, İlqar Mikayılıoğlu, ikimiz bir yerdə bir məqama toxunmaq istəyirik. Bu məqam nədir? Sonra mənim hər vaxtınız xeyir. Necəsiz? Sağ olun, siz yaxşı olasınız. Dəvət üçün minnətdarım. Buyurun. Niyə görə məhz texnoloji məqamlardan başladım? Bəlli məsələdir ki, hər birimizin əlindən dur. Amma məhz Milli Şuranın Zoom proqramı vasitəsilə keçirdiyi həmin o görüş və həmin o görüşdə baş verən müəyyən məqamlar. Bəli. Ən birinci, ən sadəsindən başlayıram. Sizin buna münasibətiniz? Münasibət deyəndə orada müxtəlif nüanslara münasibət yanaşmaq olar. Məsəl üçün deyək də, Azərbaycan müxalifətinin içi biz qarışıq. Ümumiyyətlə, Azərbaycan siyasi səhnəsinin müasir texnologiyalardan istifadə ilə heç olmasa işin davam elətdirilməsi ümumi baxımdan müsbət qarşılanmalıdır. Çünki siyasət dayanmırsa, durmursa, dünənə qədər məsələn ən adi bir səbəblərdən proseslər dayanırdı. Amma bugün görürsün alternativlər çıxır, düzdür o, belə deyək, distant təhsil filan. Amma siyasətə də bunun sirayət eləməsi və nəzərə alsaq ki, Azərbaycan siyasi səhnəsinin şəxsiyyəti desək, yəni yaş həddləri orta yaşdan daha yuxarıdır. Onların texnologiya ilə ünsiyyəti daha ağır olur. Amma buna rəğmən yenə bu texnologiyalardan istifadə edib müzakirələr aparmaları, toplantılar keçirmələri, bizim özümüz elə məsələn AK Parti olaraq həftədə bir dəfə idarə heyətinin toplantısını keçirir. Təbii ki, müsbət haldır. Bunu alqışlamaq lazımdır. Amma orada görüşün məzmunu, oradakı fikir ifadələr və yaxud da cəmiyyətin tanıdığı siyasi fiqurların leksikonu, işlətdiyi sözlər, fikirlər, yanaşmalar bu təbii ki müzakirəyə açıqdır və burada da əslində tək tənqidi yox. Bilirsiniz, o ictimai siyasi xadim olmaq o demək ki sənin şəxsi tərəfin qalır kənarda. Sən artıq müzakirəyə açıqsan, sən artıq kiminsə atasından daha çox ictimai bir fiqursan, kiminsə əmisindən, dayısından daha böyük bir fiqursan və sən müzakirəyə açıqsan. Əgər bu sənin şəxsi işin olsa, ailə işin olsa etik deyil, nə siyasi, nə mədəni baxımdan ki, məsəl üçün kimsə ailəsində, ailə münasibətlərində yoldaşınla, uşağınla necə diskusiya apardı, biz bunu müzakirə edirik. Amma bu toplantıdırsa və bu ictimai xadimlər, siyasi xadimlər burada fikirlər səsləndiriblərsə və siyasi fikirlərdirsə, təbii ki, bu müzakirəyə açıqdır və mən ümumi bir fikir desək, təbii ki, güman eləmirəm ki, həmin iclasda, həmin toplantıda iştirak eləyənlərin o video görüntüləri onlara müsbət xal qazandırdı xalqın nəzdində. Çünki belə qəzalar adətən olur. Xatırlayırsa, Trump'ın mikrofonu açıq qalmışdı və yaxud da Putin kiməsə nəsə demişdi. Hətta indi siz idman jurnalisti deyiləmiş bir müddət. Məsələn, futbolçular belə bir-birinə danışanda ağızlarını tuturlar ki, uzaqdan oxunma. Yəni, siyasilər bu məsələlərdə çox diqqətli olmalıdır və hələm-hələm sən orada açıq ifadələrlə tənqidlər edirsənsə və yaxud da cəmiyyət qarşısında demədiyin sözləri orada işlədirsənsə, hansı ki o üzə çıxarsa çelişki yaşanar, o zaman daha diqqətli olmalısan, daha həssas olmalısan. Çünki belə deyək, seçici elektorat çox həssasdır bu məsələ. Məhz elektorat bu məsələyə çox həssas olduğundan, başlığa baxırsan yazılıb ki, bəs filan məsələlər müzakirə olunub, məsələn, aktual məsələlər müzakirə olunub. Amma məhz həmin o videoya baxanda mən orada hansısa məni hətta maraqlandıra biləcək bir aktual məsələnin şahidi olmadım. Orada tamamilə başqa söhbətlər gedirdi. Bilirsiniz, ümumiyyətlə, Azərbaycan siyasətində belədir. İndi, məsəl üçün deyək də, müxalifətin iclaslarının üzə çıxması və yaxud da onların video görüntülərinin üzə çıxması daha, belə deyək, əl çatımlıdır. Nəinki iqtidar daha, yəni bu texnik vasitələrdən daha mükəmməl istifadə edir və saytı var, imkanlar və bunu qapalı saxlayır. Yəni, mən əminəm ki, bu istənilən bir qurumun, təşkilatın, lap sizin televiziyanın belə o tutam jurnalistlərlə idarə heyətinin iclası üzə çıxsa, orada da hansısa maraqlı cəmiyyətin eşitməməli olduğu məqamlar var. Hə, amma təbii ki, burada elə prinsipial məsələlər müzakirə olundu ki, o
yenə qeyd edirəm. Məsələn, biz AK Parti olaraq milli mühafizəkar, milli mənəvi dəyərlərə sadiq bir mühafizəkar partiyayıq. Məsələn, biz əgər bəlli bir məsələlər var, məsəl üçün Avropa mədəniyyətinə yanaşma tərzi var, dinlər, dinə yanaşma, yəni İslam dəyərlərinə yanaşmamız var. Avropanın dünyaya bizim belə deyək də izahımızdan sırmağa çalışdığı bəzi dəyərlər var ki, məsəl üçün LGBT deyilən məsələlər, nüanslar. Biz bunu açıq şəkildə əleyhinəyik və bunu qapalı iclasda da açıq insanların qarşısında da deyirik, demişik, deyəcəyik də. Amma məsələn sən əgər ictimaiyyət qarşısında mən liberalam, demokratam, hər fikrə açığam, mən kiminsə cinsi seçimini müzakirə etmirəm deyirsənsə və sonra sənin tənqid etdiyinə görə o adamı məhz o nüansdan vurursansa, hələ bunun jurnalist olduğunu qoyuram qırağa, yəni demokrat bir yanaşmada jurnalistlərin belə deyək də müzakirəsi etik sayılmır. Jurnalistin işi odur zaten, tənqid eləsin, axtarsın, yeri gələndə bir siyasi şov yaratsın. Yəni sən siyasətçisənsə, sən danışdığına fikir verəcəksən və atdığın adımlara fikir verəcəksən. O zaman bilirsiniz, burada qeyri səmimilik üzə çıxır. Yəni burada belə deyək, cinayətkar tərkibli bir şey yoxdur. Burada olan hüquqlarını necə istəyərlər müzakirə edə bilərlər. Amma burada daha çox siyasi mənəvi tərəflər var ki, sən ictimaiyyət qarşısında dediyim fikirləri doğrudan da mı inanırsan o fikirlərə? Yoxsa ki, belə deyək də söz gəlişi deyirsən populizmə və ya da səs... Bir. İndi belə deyək də daha çox o siyasətçinin də səmimiliyinə şübhə yaranırsa seçici tərəfindən, elektorat tərəfindən, təbii ki, artıq o zəifləmiş sayılır, mövqelərini itirmiş sayılır. Və yaxud da digər, məsəl üçün, ola bilər ki, mən də, biz də öz izlaslarımızda digər müxalifət partiyalarının attığı adımlar, hərəkətləri müzakirə eləyək, qiymətləndirək, dəyərləndirək. Amma bunun üzə çıxacağı təqdirdə altını çəkməyə də hazır olmalıyıq. Mən əgər məsələn İlqar Mikayılıoğlu haqqında məsəl üçün sizin haqqınızda arxada nəsə deyirəmsə və bunun bir gün üzə çıxacağı təqdirdə onun cavabını verə biləcək statusda olmalıyıq. Məsələn Bill Clintonun məşhur bir hadisəsi olmuşdu və çıxdı üzr istədi. Yəni ümumiyyətlə siyasi mədəniyyətdə üzr istəmək bir adəti formalaşdırmalıdır. Amma biz nəyi görürük? Arxada bir söz deyirlər və o ifşa olunanda başqa bir açıqlama yazırlar və insanlar da o qədər saf deyirlər. Yəni səmimiyyətlə, yəni qulağa xoş gələn sözləri ayıra bilirlər. Şəxsən mən səmimiliyinə inanmadım. Yenə özləri bilər, öz addımları, yəni bizim işimiz müxalifətin işi daha çox bir-birini təftiş eləməkdən çox hakimiyyət təftiş eləməkdir. Amma özü-özlüyündə müxalifət də daxilində bir-birindən rəqabət aparaq. Məsələn, məndən soruşsalar ki, siz istəyərsinizmi ki, AK Partiya parlamentdə daha çox təmsil olunsun, yoxsa Milli Şura və yaxud da digər partiya, təbii ki, mən AK Partiya nəzərə tuturam. O baxımdan bu rəqabəti də nəzərə alırıq və belə nüanslar olanda da fikirlərimizi bildiririk, təbii ki. Həmin o videoya baxanda müəyyən məqamlar diqqətimi cəlb elədi. İlk olaraq Realla bağlı müəyyən problemlər var idi Milli Şuranın və Real qaldı bir kənarda, ikinci bir qüvvəli isə hücuma keçdilər. Müsavat barədə danışıldı. Hə, ondan sonra üçüncü bir jurnalistin üstünə hücuma keçdilər. Və məndə belə bir təəssürat yarandı ki, məhz həmin müşavirə özünü hakimiyyətdə nə vaxtsa görmək istəyən və yaxud görə bilən şəxslərinə söhbətindən daha çox bir neçə nəfər belə də həyatda oturub çay arxasında söhbət edən şəxslərin müzakirəsinə bənzəyir. Təbii İlqar bəy, bilirsiniz, bunların müzakirə forması, orada işlədilən sözlər və yaxud da məsəl üçün üzdə müttəfiq elan elədikləri təşkilatlar barədə arxadakı fikirləri filanları, bunlar bilirsiniz, onların siyasi, bundan sonraki siyasi kariyeralarına, həyatlarına təsir eləyəcək təbii ki. Məsəl üçün, orada adı hallanan, bizim də partiyanın adını hallandırsaydılar və bizim şəxsimiz haqqında təbii ki, biz çox kəskin reaksiya verərdik və yaxud da gələcəkdə bu və digər formada onlarla əməkdaşlıq və yaxud da hansısa bir birliklər barədə bir danışıqlar olanda artıq bu nüansları nəzərə alardıq. Və təbii ki, istər Real nəzərə alacaq, istər Müsavat nəzərə alacaq, istər digər jurnalistlər nəzərə alacaq ki, demək ki, biz kimsə tənqid etsək, bizi də belə aqibət gözləyir və yenə qeyd edirəm. Ən əsası burada, ən həssas nüans burada seçicilərin reaksiyasıdır. Burada siz qərəzli ola bilərsiniz, mən qərəzli ola bilərəm. Məsəl üçün deyək də, indi maraqlı dairələr qərəzli ola bilər. Amma burada geniş kütlənin etibarını, etimadını itirmək təhlükəsi, qorxusu var. Və mənə belə gəlir ki, burada ən böyük zərbə məhz o məsələdir. Məsələn, mən heç orada, məsəl üçün deyək də, cinsi azlıqlara müsbət və yaxud da negativ, pozitiv münasibəti də müzakirə eləmirəm. Burada daha çox yenə qeyd edirəm, səmimi
samimilik məsələsi üzə çıxır. İnsanların bunlara, bu insanlara nə dərəcədə inana bilmə məsələsi müzakirə olunur, üzə çıxır. Çünki qardaş sən çıxırsan tribuna deyirsən ki biz açığıq dəyərlərə, insan haqlarına, cinsi azadlıqlar, seçim azadlığı filan. Ardınca da məlum olur ki, əgər imkan olsa sən məsələn başqa cür addım atarsan. O baxımdan bu itirmiş hesab eləyirəm və əslində bir nüansı da qeyd edeyim. Düz indi bu bilmirəm nə dərəcə etik çıxacaq. Bilirsiniz bu sosial şəbəkələrin təhlükəsizliyi məsələsi gündəmə gəlir. Biz məsəl üçün mən bilirəm ki, bu sosial şəbəkələrin təhlükəsizliyi məsələləri onların biznes maraqlarıdır. Yəni onlar nə qədər təhlükəsiz olsa dünyada o qədər yayılırlar, o qədər pul qazanırlar. Mən inanmıram ki, məsəl üçün Zoom-un özü marağında olsun ofisi, baş ofisi ki, məsəl üçün deyək də AK Partiyanın iclasını Azərbaycan hakimiyyətinə satsın. Nədir? Məsəl üçün deyək 10 milyonluq bir əhalini bütün dünyada imici düşsün ki, bu xüsusi xidmətlərlə əməkdaş deyil. Hətta baxın WhatsApp kimi və yaxud da digər sosial şəbəkələr o onlayn yazışmanı özləri belə analiz edə bilməyəcək kodlaşdırdılar ki, yəni heç kim şübhələnməsin. Yəni bu baxımdan düz indi onların da alternativ girişlər mümkündür. Hansı ki gərək əməkdaşlıq edəsin, məsələn də mobil operatorlarla filan. Amma Zoom onlardan daha müstəqil bir, yəni mobil operatorlarla bağlılığı yoxdur, birbaşa internet üzərindəndir və onun qapalı sisteminə daxil olmaq daha çox daxildən ola bilər. Yəni siz də yəqin istifadə etmişsiniz, yəni o konferans təşkilatçısı onu ümumiyyətlə belə deyək, yazısını götürə bilər, video qaydını edə bilər ya da kimsə iştirakçılardan biri öz kompüterin ekran görüntüsünü, videosunu çəkə bilər, özündə saxlaya bilər. Yəni istənilən halda məncə o həmin qurum öz daxilində bir təftiş eləməlidir. Amma indi hər şeyin obyektiv qiymətləndirsə, düşünürəm ki, daxildə bir təftişə ehtiyac var məncə. Yəni, əgər belədirsə, yəqin ki, başqa videolar da olacaq. Deyim var ki, insan üç halda özü olur, yiyəndə, yatanda və tənha qalanda. Məhz onların Zoom-da olması, özlərinin bəlkə tənha qalması kimi qiymətləndirilə bilər. Təbii ki, qapalı bizim, o yenə qeyd edirəm, cəmiyyət üçün, ictimaiyyət üçün qapalı iclaslarda zaten o qapalı ona görədir ki, səmimi olasan, özün kimi olasan və daha məsələləri belə deyək, PR niyyətindən yox, təbliğat niyyətindən yox, sırf təşkilatı texniki baxımdan, atacağın addımlar baxımından analiz eləyəsən. İndi məlum olur ki, belə deyək də, ən o məhrəm toplantılarda hansı söhbətlər gedir və nələr necə müzakirə olunur və ümumiyyətlə yanaşmaları necədir? Milli mənəvi dəyərlərə kimi yanaşması necədir? Avropaya yanaşma necədir? Avropaya münasibət səmimidirmi? Yəni, mən düşünürəm ki, hansı ideologiyada olmasından asılı olmayaraq, insan öz ideologiyasına sadiq olmalıdır. Və insanlar bunu hiss eləyirlər deyə düşünürəm. Məsələn, Boris Johnson hamımız bilir ki, populist siyasətçidir və onun partiyası da həmin o təbliğat, populist təbliğatla Britaniyanı, hətta Avropa Birliyinə çıxartdılar, indi də populist addımlar atırlar. Amma xalq dəstəkləyir. Yəni, ona görə yox ki, xalq onu analiz eləyə bilmir. Ona görə ki, xalq səmimiyyəti sevir. Xalq deyir, qardaş, bunun nə deyirsə, arxada nə deyirsə, üzdə də onu deyir. Yəni, bu baxımdan insanlar, mən düşünürəm ki, subyektiv fikrimdir, siyasətçilərin səmimiyyətinə daha çox önəm verirlər, nəinki dünyaya baxışlarına. Zaten dünya elə bir dəngələrə oturub ki, yəni, məsələn, yeni bir Hitlerin çıxıb dünya dəngəsinin, belə deyək, o mənəvi dəyərləri dəyişəcək bir gücdə deyil. Yəni, aşağı-yuxarı eynidir. İnsan haqları, insanlara yanaşma, mədəniyyətlərə yanaşma, dinlərə, dillərə yanaşma. Bir-iki xırda fərqlərlə. O baxımdan səmimi olmaq daha effektivdir hazır ki, müasir siyasi səhnədə. Deməli, onda mən sizin dediklərinizdən belə çıxır ki, iki faktor burada özlü göstərdi. Bir, elektoratın münasibəti. Göstərəcəyə münasibəti. Təbii. Elektorata inanma və yaxud inanmama məqamları. İkincisi, insanın daha doğrusu siyasətçinin, həmin o müşavirədə iştirak edən siyasətçinin sadəliyi və səmimiliyi. Hər ikisi əslinə qalsa özün sözün əsl mənasında göstərdi. Təbii ki, göstərdi. Çünki indi siz dediniz, insan tənha qalanda səmimi olur. Məsəl üçün, həm də insan əsəbi olanda özü olur. Məsəl, orada daha çox əsəbi bir mühit də var idi. Bizə qarşı hücumlar olur, bizə belə. Və bilirsiniz, məndən olmayan düşməndir, anlayışı da var orada. Yəni, mənim kimi düşünməyən. Mənim olmayan mənim düşmənimdir. Mənim düşmənimdir. Amma biz üzdə bunu deyib, altda elə eləyəcəyiksə, istənilən halda bir sözlə demək olar ki,
bu həmin siyasi quruma fayda gətirmədi, ziyan oldu və onlar oturub bunu dəyərləndirməlidirlər. Çünki bu iclasın nəticələrini ictimaiyyətdə müzakirəsindən sonra məsəl üçün Eldəniz Quliyev oradan ayrıldı. Bunu ilə bağlı ola bilərdi mi o? Bununla bağlı ola bilərdi, yox, bununla bağlıdır. Çünki Eldəniz bəy milli, mənəvi, dini dəyərlərə sadiq insandır. Hı-hı. Və orada məlum oldu ki, məsəl üçün iclasda daha mühafizəkar çıxış eləyənlər, iclasdan sonra palaz-palaz statuslar yazdı ki, yox, biz elə demək istəməmişik, biz heç kimi cinsi seçiminə görə qınamırıq filan eləmək. Amma Eldəniz bəy səmimi şəkildə o məsələdə həm belə deyə, açıq statusda öz mövqeyini bildirmişdi, həm də yəqin ki, iclasda açıq mövqeyini bildirib və gördü ki, yollar üstə düşmür, ayrıldı. Ən düzü də odur, əgər fikirlər üstə düşmürsə, ayrılmaq ən səmimi, belə deyə, ən doğru addım deyə düşünürəm. Mən bu məsələyə belə baxıram da və fikir verirəm ki, məsələn, həmin o Milli Şurada olan qüvvələrin bir qismi sanki yavaş-yavaş oradan kənara çəkilir. Hansı səbəblərdən aydın olmayan və yaxud aydın olan səbəblərdən kənara çəkilirlər. Bu artıq həm də o deməkdir ki, bəlkə də bu video müşavirə də onu göstərdi ki, həmin o komandanın dırnaq arası olaraq komandanın içərisindəki olan münasibətlər heç də özlərinin arzu edəcəyi səviyyədə möhkəm deyil. Təbii ki, bilirsiniz İlqar bəy, bu istər müxalifət birliklərində, bloklarında olsun, istər iqtidar birlik və bloklarında olsun. Məsəl üçün, bugün müxalifətdə belə üzə çıxır. Məsələn, iqtidarın özü də məsələn, təyin elədiyi və yaxud da general statusunda olan öz komanda üzvlərini həbs elətdirir. Yəni, bu siyasətin elə bilin ki, özündən, təbiətindən irəli gəlir. Həm hər zaman maraqlar, şəxsi maraqlar, qrup maraqlar var və bu maraqlar olub olacaqdır. Sadəcə olaraq bu qrup maraqlarının, şəxsi maraqların ümumi işə verəcəyi və yaxud vura biləcəyi ziyanlar, verəcəyi xeyir, vura biləcəyi ziyanları doğru ölçüb biçmək mən düşünürəm ki, daha faydalıdır. İndi kimlərsə aradansa qopa bilər, kimlərsə aradansa birləşə bilər. Bu da fəlakət deyil deyə düşünürəm. Amma hər halda siyasətdir və siyasət də canlı orqanizm kimidir, yaşayır, davam eləyir. İndi bu həftənin və yaxud da bu 10 günlüyün də siyasi müzakirə predmeti yəqin ki, bu məsələ olacaq. Oldu o, olurdu, gedir də hələ iş orasında ki, müzakirə olunur. Və məni maraqlandıran orada bir məqam da var idi ki, məhz insanlara olan münasibət. Bəli, sizin partiyanın konkret deyir ki, bizdə belədir. Təbii. Başa düşdü. Digər partiya deyir ki, bizdə belədir. Bunu da başa düşdü. Amma sizə elə gəlmir ki, həmin o video müşavirə daha çox Milli Şuranın sanki xokey oynadığını göstərdi. Çox sürüşkən bir variantlardan istifadə eləməklə. İlqa bəy, ümumiyyətlə siyasət odur. Belə bir məşhur deyim var ki, dil siyasətçiyə fikirlərini ifadə etmək üçün, yox, fikirlərini gizlətmək üçün verilir. Hı-hı. Yəni, siyasət zaten manevrlar. Yəni, belə? Yeri gələndə belə, amma bunun üzə çıxacağı təqdirdə nə olacaq, onu da düşünmək şərtindən. Və əgər yəni, üzə çıx, bu əsdə qalsa üzə çıxmamalıydı. Təbii. Baxın, bugün Trump dünyanın ən güclü dövlətinin, ən güclü prezidenti Trump, məsəl üçün deyə, o gizli yazışmalar, danışıqlar, ucbatından, məsələn, hansı vəziyyətə düşür və onun altını çəkir, cavabını da verir. Və yaxud da Wikileaks deyilən bir sızma oldu və kiber cinayət nədir, amma bizim özümüz də axı o bizim siyasi səhnəyə təsir etdi və bunun altını çəkdi, bütün dünya siyasətçiləri çəkdi və yaxud da ki, Trumpın mikrofonu açıq qaldansa fikir altını çəkdi. Yəni, burada bilirsiniz, belə qəzaların düşünülmüş-düşünülməmiş olacağı ehtimalı nəzərə almaqla sən siyasətini qurmalısan, manevr elə, məsəl üçün deyək, sazişə gir, gizli sazişə gir, açıq sazişə gir, amma bunu yenə deyirəm, bunun hər tərəfində, necə ki, bunun dividendini götürürsən, məsələn, birsən, birlik görsənirsən cəmiyyət qarşısında, məsəl üçün biz deyək də, mən, mavinlərim, indi heç kim demirəm. Komandamız bütöv görsənir, birlik görsənir, bunun dividendini yığırıq da, kənardan baxan deyir, partiyadılar, birliklərdir. Amma ardından hansısa bir görüntüdə bizim dava elədiyimiz, dalaşdığımız üzə çıxırsa artıq biz onun da cavabını verməyə hazır olmalı. Yəni, burada bilirsiniz, bunu da damğalamaq olmaz ki, yox, nə danışırsınız, bu şəxsiyyətə müdaxilə, bu şəxsiyyətə müdaxilə, bütün dünyanın şəxsiyyətinə müdaxilə olunur, Wikileaks-lə, məsəl üçün, bu gün də olunur. Yəni, texnologiyaların bu qədər inkişaf elədiyi bir zamanda ümumiyyətlə, iki qat həssas olmaq lazımdır, üç qat həssas olmaq lazımdır. İndi biz, bilirsiniz, rəqibdən siyasi etiket gözləmək də doğru deyil. Nə baxımdan, mən, məsəl üçün, boks ringinə çıxmışam və deyirəm,
xaşla mən yavaş vur. Niyə yavaş vursun? Yəni maksimumunu hesablayıb götürməlisən deyə düşünürəm. Sonra da məsələn uduzanda məğlub olan görmədiniz insafsızca məni vururdu. Qarşı zaten ona görə oradadır. Sən də onun yerini istəyirsən və təbii ki bu özünü müdafiə instinkti var. Elə bilin gündəlik mübarizədir round by round. İndi bu round məğlub oldun ya qalib gəldi özləri hesablayar hər halda. Deməli siyasətdə də Mike Tyson olmaq lazımdır hər bir halda. Hərdən qulaq da dişləyirlər. Minnətdaram sizə. Çox sağ olun uğurlar işinizdə. Təşəkkür. Bax belə həqiqətən də həmin o video müşavirədə baş verən hadisələrin qısa xülasəsinə qulaq astıq və həqiqətən də burada bir məqam var. Hər bir halda insan özü olmalıdır. Fərq eləməz yiyəndə, yatanda, yoxsa tənha qanda, yox, sadəcə olaraq hər bir məqamda özümüz olmalıdır. Bax, onda həqiqətən də istədiyimizi əldə edə bilərik. Mənə elə gəlir ki, bu təkcə adi insanlara aid olmamalıdır. Salamat qalın, əsas odur.